Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ETV Xəbərin saat 9-u olan buraxılışını təqdim edirik. Dünyanın ilk PUA gəmisi Türkiyə Silahlı Qüvvələrinin xidmətinə verilir. Bunun üçün Baykar şirkəti tərəfindən qanadları qatlana bilən Bayraktar TB3 PUA-nın təkmilləşdirilməsinə başlanılıb. Maksimum yük daşıma qabiliyyəti 27.436 ton olan gəminin uzunluğu 231, eni isə 32 metrdir. Gəminin uçuş göyərtəsinə 10 helikopter və ya 11 PUA yerləşdirilə, angarda isə 19 helikopter və ya 30 PUA daşına bilər. PUA-ların eniş uçuş edə biləcəyi gəmi dünyanın ilk PUA gəmisi olacaq. Qeyd edək ki, açılış mərasimində Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın iştirakı gözlənilir. Bu arada Türkiyə ilk müşahidə peykini orbitə buraxacaq. Bu barədə Prezident Rəcəb Tayyip Erdoğan öz Twitter hesabında yazıb. Bildirilib ki, Türkiyənin yerli və milli vasitələrlə istehsal edilən ilk müşahidə peyki imici aprelin 11-də orbitə buraxılacaq. Təlim keçmiş insan resurslarımız, təqdim etdiyimiz imkanlar və inkişaf etdirdiyimiz texnologiyalar sayəsində biz qlobal kosmik yarışda mövcud olmağa davam edəcəyik, deyə Türkiyə Prezidenti qeyd edib. Türkiyənin Çorum vilayətində silahlı şəxs məsciddən çıxanlara atəş açıb. İnsident zamanı 6 nəfər yaralanıb. Hadisə yerinə dərhal polis və təcili yardım briqadası cəlb edilib. Şübhəli şəxsin axtarışları istiqamətində işlər aparılır. Tayvan Müdafiə Nazirliyi son sutka ərzində adanın ətrafında Çinə məxsus 70 hərbi təyyarə və 11 döyüş gəmisinin göründüyünü bildirib. Açıqlamasına görə 70 təyyarədən 35-i tərəflərin təsir zonalarını məhdudlaşdırmalı olan hava və dəniz xəttini keçərək Tayvanın hava hücumundan müdafiə identifikasiya zonası elan etdiyi ərazinin üzərindən uçub. Həmçinin nazirlik təlimin başlayandan indiyədək 50-yə yaxın döyüş atışının edildiyini bildirib. Qeyd edək ki, Çin ordusu aprelin 8-də Tayvan adasının şimalında, cənubunda və şərqində təlimlərə başlayıb. İspaniyanın şimalında meşə yanğınları 3 həftədir davam edir. Meşə yanğınları nəticəsində 20 min hektar ərazi yanıb. Yanğının söndürülməsinə ölkənin mülki müdafiə və yanğın söndürmə və meşə təsərrüfatı işçiləri, eləcə də hərbi hissələr cəlb olunub. Qeyd edək ki, 2022-ci ildə İspaniya meşə yanğınlarına görə ölkə tarixinin ən pis illərindən birini yaşadı və ümumilikdə 310 min hektardan çox ərazi yandı. Son bir həftə ərzində Tesla'nın səhmləri 10,8% ucuzlaşıb. Bu müddət ərzində isə Birləşmiş Ştatların Tesla və SpaceX şirkətlərinin sahibi Elon Musk 14,5 milyard dollar itirib. Lakin hazırda 187,9 milyard dollar sərvəti olan iş adamı Elon Musk dünyanın ikinci ən zəngin adamı titulunu qoruyub. Yer gəlmişkən Tesla Çinin Şanxay şəhərində enerji saxlama qurğularının istehsalı üçün geniş miqyaslı obyekt quracaq və şirkət 2024-cü il ikinci rübündə fəaliyyətə başlaması planlaşdırılan fabrikdə təxminən 4 megavat saat elektrik enerjisi saxlaya bilən batareyalar istehsal edəcək. Növbəti sonuncu iki xəbəri isə şərhsiz təqdim edirik. Bu saatdan da çatıracağımız xəbərlər bunlar idi. ETV Xəbərin növbəti buraxılışı saat 12:00-da olacaq. Sağ olun.